kişiler bir olmur atan balası. Qorxağı var, icidi var. Amma hər kişinin öləndən sonra qəbr üstə ağlayası bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaşın mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, elə ən çox ağlatdığın qadın olacaq. Göz yaşı yuduqca baş daşını qəbrində qucaqlayıb deyəcəksən. İlahi, ilahi illər boyu ağlatdığım bu qadın görən necə saxlayıb bu qədər göz yaşını? Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə, söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın. Kiri, kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəsdir bastın bağrına. Bütün mən ağlayanlar kiridir. Sən də kiri, qəbrim damır, ağlama.